Hər vaxtınız xeyir olsun. Bu dərsimizdə biz ismin sifətləşməsi haqqında danışacağıq. Ümumiyyətlə, ismin cümlədə daha çox mübtəda və tamamlıq olduğunu biz bilirik. Lakin bəzi hallarda isim cümlədə təyin vəzifəsində də işlənir. İsimin sifətləşməsi nədir ümumiyyətlə? İsim başqa bir isimdən əvvəl işlənib sifətin sualına cavab verirsə, bu isimin sifətləşməsidir. Məsəl üçün, qızıl. Qızıl. Qızıl hansının nitq hissəsidir? Qızıl. Nə? Qızıl. Qızıl bir kimyəvi elementdir və nitq hissəsi olaraq isimdir. İndi deyirəm ki, qızıl saat. Hansı suala cavab verdi? Necə saat? Hansı saat? Necə və hansı? Hansı nitq hissəsinin sualıdır? Sifətin sualıdır. Bax, bu ismin sifətləşməsidir. Saat da isimdir, qızıl da isimdir. Amma qızıl ismi başqa bir isimdən, yəni saat ismindən əvvəl gələrək sifətin sualına cavab verdi. Bu deməkdir ki, isim sifətləşdi. İsimin sifətləşməsi, isimin sifət olması demək deyil. Məsəl üçün, testlərdə də bundan bağlı düşür. Deyir, qızıl, belə bir birləşmə verir. Deyir, qızıl sözü cümlədə, qızıl sözü sifətdir. Qızıl sifət deyil. İsim sadəcə sifətləşib burada. İsimin sifət olması, sifətləşməsi ismin qrammatik xüsusiyyətini dəyişmir. O, nitq səsi olaraq yenə də isim olaraq qalır. Fərz edin ki, məsəl üçün, üşürsüz, götürürsüz, qardaşınızın, bacınızın köynəyini geyinirsiniz. Bu demək ki, siz həmin insan olursunuz. Yox. Sadəcə onun geyimini geyinirsiniz. Burada da sadəcə isim sifətin xüsusiyyətini özünə götürür. İsim yenə nitq səsi olaraq isim olaraq da qalıb. Bu ismin sifətləşməsi deməkdir. İsim sifətləşəndə hansı xüsusiyyətləri itirir? Bax, hallanmır, cəmlənmir, mənsubiyyətə görə dəyişmir. Yəni əsas qrammatik xüsusiyyətlərini itirir. Cümlədə mübtəda, tamamlıq olmur. Bu ismin sifətləşməsidir. Bir də bəs hansı xüsusiyyətləri qazanır? Sifətin sualına cavab verir, başqa bir isimdən əvvəl gəlir, cümlədə təyin vəzifəsində işlənir. Bax, bu artıq sifət ismin yeni qazandığı xüsusiyyətləridir. Bu belə. Sonra isim cümlədə sifətləşirsə, cümlədə təyin vəzifəsində işlənir. Artıq mübtəda tamamlıq vəzifəsində işlənə bilmir. Bu, ismin sifətləşməsi haqqında video idi. Bir də bir şey qeyd edeyim. İsimin sifətləşməsi ilə isimdən sifət düzəltməyi qarışdırmayın. İsimdən sifət düzəltmək o deməkdir ki, isimin üzərinə leksik şəkilçi artırırsan və cümlədə sifət olur. Məsələn, qızıl sözünə qızılı. Qızıl sözün köküdür, deməli. Bu leksik şəkilçidir. Qızılı rəng. Hansı rəng? Qızılı. Necə? Qızılı rəng bildirən sifətdir. Bu isimin sifətləşməsi deyil, bu isimdən düzələn sifətdir. Yəni, isimin üzərində leksik şəkilçi qəbul elətdirdik biz, leksik şəkilçi artırdıq, isimdən sifət düzəldi. Qızıl sözün nitq səsi olaraq sifətdir. Lakin, görsünüz, qızıl saatda qızıl heç bir leksik şəkilçi qəbul eləməyib, sadəcə sifətin sualına cavab verir. Bu artıq isimin sifətləşməsidir. Yəni, isimdən sifət düzəlməklə isimin sifətləşməsini qarışdırmayın. İsimdən sifət düzələndə nitq səsi olaraq sifət sayılır. İsim sifətləşəndə isə nitq səsi olaraq isim olaraq qalır. İsmin sifətləşməsi haqqında bu qədər. Video ümid edirəm ki, sizə faydalı olar. Video haqqında rəy bildirməyi və bəyənməyi, videonun rəy qisminə təklif və tövsiyələrinizi yazmağı unutmayın. Növbəti videolarda görüşənə dək hələlik.